Dostlar, hər birinizi xoş gördük. Bildiyiniz kimi, Chessbon TV Azərbaycanın ən gözəl məkanlarından biri olan Quba şəhərindədir. Burada olmamızın əsas məqsədi isə bu şəhərdə keçirilən Quba Open Şahmat Festivalını geniş şəkildə işıqlandırmaq, ölkə şahmatını təbliğ etmək və gənc səhvli şahmatçıları üzə çıxartmaqdır. İnanırıq ki, əlimizdən gəlinin ən yaxşısını etməyə çalışacağız. Bu videoda isə sizi yarışın keçirildiyi məkanla və həmçində turnizarla yaxından tanış etməyə çalışacağam. Hazırsınızsa. İlk növbədə başlayıq öz otağımdan. Quba Şahatlıq Otelində 2 nəfərli bir otaq kirayələmişəm. Otaqda tək yaşayıram və çox geniş, isti bir otaqdır. Hal-hazırda otaqda maksimum bir olan yarada biləcək səliqəni yaratmağa çalışmışam. Deyirəm ki, alınır. Bir dənə də kiçik balkonumuz var. Gördüyünüz kimi gecə qar yağıb. Hal-hazırda çox qəşəng bir mənzərə var. Və çöldə də mənfi 5 dərəcədir, havanın temperaturu da soyuqdur, mən də soyuğa dözən bir adam deyiləm. Birazdan çölə çıxıb, çöldən də otelin görünüşünü sizlər üçün təqdim edərəm. Yerləşdiyim və turnirin keçirildiyi məkan Şahatlıq Quba Otelidir. Otel həmçində müalicə sanatoriya mərkəzidir. Otellə üzbəüz bir park da var, gördüyünüz kimi. Sol tərəfdəki bina isə Quba Şahmat Məktəbdir. Bilmirəm, buradan nə qədər yaxından görünür. Quba Şahmat Məktəbi məhz həmin o soldakı binadır. Burası otelin yeməkxanasıdır. Düzdür, biraz tez gəlmişəm. Hələ ki, gün orta yeməyinə bir neçə saat var. Burada bir yeməkxananın səhnəsi var. Burada axşamlar arada bir konsert falan da olur. Üzümün geniş bir yeməkxanı var. Yeməklər də çox dadlıdır. Milli mətbəxə uyğun yeməklər var. Otelin mərkəzində əyləncə üçün burada bir hovuz var, həmçinin atraksiyon. Düzdür, mövsüm uyğun deyil təbii ki, qışda bundan istifadə eləmək qeyri mümkündür. Amma yayda məncə gəlib istirahat eləmək olar. Dostlar, otel 2 korpusdan ibarətdir və 2-ci korpusun 6-cı mərtəbəsində otelə idman zalı da var. Və fitness salonun sol tərəfində də stolsu tenisin bir şərait var. Kimdir? Rəza babana. Bu da etin neçiyədir? Neçiyədir, ha, hər şey neçiyədir gedir. Burada isə turnin iştirakçıları üçün uzun çay xidməti var. Qardaşlar sağ olsun, dəstək olurlar, köməklər. Və həmçində müxtəlif yazarların şahmat dəstəkləri var. Səsiniz bir yerdə edərsiniz. Birini də mən götürəcəm, yəni ki, dəstək üçün. Bu Open Turnindəki ilk lövhələrdir, gördüyünüz kimi. İlk 12 lövhə, Chess24 və Chess saytında canlı şəkildə yayınlanır. Arxa sıralarda isə burada 12 yaşlı uşaqlar mübarizə aparırlar. Turnir həmçində hər gün Chess.com TV kanalı vasitəsilə canlı yayınlanır. Görüntülərdə düzdür, şərh yoxdur, amma həm görüntü, həmçində diagramla birgə canlı yayınlanır. Burası mənim iş masamdır. Burada rəşib texniki işləri görürəm, həmçində birgə turnir izləyirəm. Burası isə həm valideynlər, həmçində qonaqlar üçün gözləmə məkanıdır, belə deyim.
Gördüğünüz gibi turnir əla təşkil olunub, heç bir problemi yoxdur, yüksək səviyyədə təşkil olunub turnir. Və inanırıq ki, bax, bu cür şamut festivalları hər il artıq ənənə halını alacaq, hələ keçiriləcək. Təbii ki, bu cür turnirlərin keçirilməsi həm ölkədə şamut təbliğ edir, həmçinin də gənc festivalda şamutçılar üzə çıxardır. Bir daha təşkilatçılara təşəkkürümüzü bildiririk.